Siz Belarusya Dövlət Universitetində çalışırsınız və bir neçə il öncə Azərbaycanda da işləmişsiniz, yəni elmi sahədə çalışmışsınız. Ümumiyyətlə, Belarusiya ilə Avropa təhsilinə uyğun olan, daha yaxın olan Belarusiya ilə Azərbaycan təhsili arasında hansı fərqlər var və konkret olaraq problemlər hansılardır? Ümumiyyətlə, təhsil sistemini götürəndə, Sovet dövründə təhsil sistemi Almaniyadan götürür, Alman təhsil sistemini. Həmin Alman təhsil sistemi Belarusiyada durur. Ancaq Azərbaycanda isə ayrı-ayrı variantlardan istifadə olunub, hal-hazırda hansı səviyyədədir, siz yaxşı bilirsiniz. Qaldı ki, Belarusiyada təhsil sistemi çox güclüdür. Ümumiyyətlə götürəndə keçmiş Sovet məkanında Belarusiyada təhsil sistemi ən yuxarı səviyyədədir. Yəni mən onu sözlə yox, onu bilirəm. Ayrı-ayrı bizdə universitetdə tədbirlər olur. Sonra Ukraynada mənim oğlum oxuyur, bilirəm hansı səviyyədə orada təhsil sistemi. Düzdür, akademik səviyyə Ukraynada çox güclüdür və dərindir. Ancaq o rüşvət məsələsinə baxanda, imitasiya məsələsinə baxanda Ukrayna təhsil sistemi çox bərbad vəziyyətdədir. Və yaxud Rusiyanı götürəndə, Rusiyanın mərkəzi universitetləri götürəndə, məsələn, Sankt-Peterburq Dövlət Universiteti və yaxud Moskva Dövlət Universiteti və yaxud başqa-başqa böyük universitetlər, onlarda əlbəttə təhsil sistemi həmin o tradisiya, o ənənə qalıb. Ancaq ayrı sahələrdə, məsələn, Belarusiyaya çatmaz. Belarusiyada balaca əyalət universitetində o sistemə qalıb, ona ciddi şəkildə nəzarət var, keyfiyyət var. Hökmən deməli, təhsil sahəsində yaradıcılıq olmalıdır. Dövlət nəzarəti var. Ancaq ayrı-ayrı ölkələrdə, məsələn, Azərbaycanda mən o qədər yaxşı bilmirəm, yəqin ki, siz bilirsiniz. Belarusiyada o barədə keyfiyyət çox yüksəkdir. Sizcə bəs Azərbaycanda belə deyək, bu problemlər niyə aradan qalxmır? Məsələn, tanışdıqla yazılan qiymətlər, rüşvət, demək olar ki, təhsil müəssisələrinin 50%-dən artığında rüşvət faktoru hələ də var. Bilirsiniz, Belarusiyada o rüşvətsiz yəqin ki, getmir, ancaq çox mizir, minimum səviyyədədir. Yəqin ki, rüşvətsiz və yaxud o yarasız, bu çatışmayan cəhətlər hər yerdə var. Ancaq Belarusiyada əgər 1%-dirsə və yaxud 0,5%-dirsə, ayrı ölkələrdə o faiz artır. Biraz da istəyərdik Azərbaycan təhsili haqqında daha çox fikirlərinizi öyrənək. Ümumiyyətlə, siz Azərbaycandan Belarusiyaya gedəndə nəyin Azərbaycanda səhv olduğunu sonradan gördünüz? Düzgün olmadığını Mən gördünüz? düzü 1981-ci ildən elə həmişə Belarusiyayla bağlı olmuşam. İmdası bir mən Azərbaycanla da sıx bağlı olmuşam. Azərbaycanda 3 il məsələn mən orta məktəbdə dərs demişəm öz kəndimdə. Və yaxud qonşu Şahlıca məktəbində mən dərs demişəm. Ümumiyyətlə götürəndə bizdə o talant uşaqlardakı olan həvəs çox güclüdür. Ancaq o sistemə, bu təhsil sistemi bizdə müasirləşdirilməyib. Mən belə hesab edirəm. Bunu da günahkarı siz düşünürsünüz ki, belə də təhsil sahəsində cavabdeh şəxslər, konkret təhsil nazirliyidir yəqin ki. Yox, bilirsiniz, mən məsələn atayam, mənim 6 uşağım var. Uşaqlarım üçün böyüklük eləmək mən bir ata kimi ideal deyirəm. Yəqin ki, bu nazir də təhsil sahəsində ideal ola bilməz. Əgər mən balaca bir ailədə onu edə bilmirəmsə, ümumiyyətlə götürəndə bunu yəqin ki, sistemi dəyişdirmək lazımdır. Məsələn, bilirsiniz, mən Türkiyənin xarici siyasətindən orada dərs deyirəm. Hal-hazırdakı Türkiyənin prezidenti, mənim ona böyük hörmətim var. Qabaqlar düzü mən onu tanımırdım. Yəni o dərəcədə mən o haqqında dərs dediyimə görə onu dərinləşdirmişəm. Məsələn, o bu İstanbulun meri olanda o belə bir cümlə deyib ki, biz Türkiyədə xarici siyasəti dəyişdirmək yox, onun senaryasını dəyişdirərik.
Daha doğrusu Türkiye üçün o eğer belə deyək də, Türkiye xalqı üçün, Türkiye dövləti üçün o xeyirdirsə biz ona o deməli o sahədə çalışarıq. Ancaq biz bilirik ki, məsələn, NATO-nun orada bazaları var. Mən bunu misal yerinə gətirdim. Yəni təhsil sistemində də bu belə bir mən elə bilirəm ki, belə bir güc, belə bir yönəm var. Bəs Azərbaycanın xarici siyasətindən ümumiyyətlə tələbələrə danışanda nələr deyirsiniz? Konkret olaraq nəyi fəxrlə deyirsiniz ki, bizim dövlətin xarici siyasətində məsələn bu faktorlar var? Məsələn, Azərbaycanın Belarusiya ilə xarici siyasəti, beynəlxalq münasibətlərdə, beynəlxalq məclislərdə bir-birinin tərəfini Belarusiya ilə saxlamaq mən həmişə tərifləyirəm. Bu mənim elmi işimdir, mən bunun dərinliklərini bilirəm. Protokolları bilirəm ki, nədən o keçir. Məsələn, o sahəni mən arxayınlıqla deyirəm ki, bununla biz gərək fəxr edirik. Çünki nə üçün? Məsələn, həm Azərbaycana, həm də Belarusiyaya, belə deyək, Avropa Şurasından təzyiqlər olur. Ancaq elə təzyiqlər olur ki, haqsız təzyiqlər. Məsələn, hansı təzyiqlər Azərbaycana haqsızlıq olub? Məsələn, bir neçə deputatımızı rüşvət ittihamı ilə artıq oradan uzaqlaşdırıblar. Siz bunu haqsız sayılırsınız? O sahədə mən mütəxəssis deyirəm, mən tam bilmirəm hansı deputatlardan söhbət gedir. Məsələn, mən nəzərdə tuturam ki, Belarusiyaya haqsız şəkildə onu Belarusiyanın indiki prezidentini diktator hesab elədilər. Mən onun diktator olmağını məsələn mən görmürəm. Ola bilsin, o mənim şəxsi fikrimdir. Məsələn, təhsil sahəsində, sosial paketlərdə və digər sahələrdə, iqtisad sahəsində əlaqələr, iqtisadi əlaqələr xarici ölkələrlə onun böyük işləri var. Mən onu, yəqin ki, siz hiss edirsiniz, mən səmimiyyətlə onu deyirəm. Mən vaxtı ilə istəmişəm ki, Aleksandr Lukaşenko haqqında dəcə kitab da yazdım. Mən sonra gördüm ki, bu Aleksandr Lukaşenko öz keçmiş rəhbərlərindən eyni fikirdədir, eyni işi aparılır. Çünki Belarusların mentalitetində bu var. Ona görə də mən çox da o haqda heç kitabda yazmadım. Çünki mənim öz marağımda tez müddətdə... Bəs Belarusiyada siyasi məhbuslar var? Hər ölkədə var. Hansı ölkədə yoxdur? Yəni, necə düşünürsünüz? Bu, bir dövlət üçün ayıb sadəcə bir məsələ deyil, siyasi məhbuslar var. Mən öz ailəmdə də uşaq özünü düz aparmayanda birdən şillə vururam. Düşünürsünüz... Mənə də şillə vurublar, indi bu yaşımda bilirəm ki, yaxşı eləyiblər vurublar. Düşünürsünüz ki, siyasi məhbusların olmağı pis hal deyil? Bilirsiniz, o baxır, o hansı sərgidə onu verirlər. Və elə konkret kimdənsə söhbət gedirsə, mən düzü o bilmədiyim, o köklü şəkildə bilmədiyim fakt haqqında mən danışmaq istəmirəm. Mənim müəllimləri məni belə öyrədib. Ümumiyyətlə, siyasi məhbus bütün ölkələrdə var. Amerikada məgər azdır, demokratiyanın anası, demokratiyanın beşiyi və yaxud İngiltərədə məgər azdır və yaxud Fransada azdır. Bəs Azərbaycanda siyasi məhbuslardan kimləri tanıyırsınız? Valla, mən maraqlanmamışam. Mən üçün o maraqlı olmayıb, bilmirəm, mən açıldım deyimsə. Ola bilər ki, bilirsiniz, amma müəyyən şeyləri gözləyib danışmaq istəmirsiniz. Yox, bilirsiniz, mənim ona, mənim üçün sərf edir ki, mənim hesab edirəm ki, insan gərək yaradıcılıqla məşğul olsun. Əgər insanın qəlbində yaradıcılıq varsa, əgər istəyirsə, onunla məşğul olsun. Qaldı ki, o ucuz reklamlara, o siyasi məhbuslarla özünü tanıtırmaq, mən hesab edirəm ki, bu o qədər də yaxşı vərdiş deyil.